Şəmkirli Koroğluxan aşığı Murad Niyazlını soraqladıq. Dedilər xəstədir. Vaxtın zamanın qapısı kimi aşığın qapısını döydük. Qapını zümzə qocalıq açdı. Həmşə şu qaynar gördüyümüz Murad kişiyə baxanda insafsız zamanın insana nələr elədiyini gördüm, kədərləndim. Neynək dedi, yerimə Murad növəm böyüyür. Bağı gəzib dolandıq. Ağaclar bar verir, arılar biçə bağlayır. İnsan da belədir. Öz əvəzini yaradır, şəhirdini yetişdirir. Qonaqqaralı söhbətlərinə Murad kişi böyük təsəlli ilə başladı. Ustadları yada saldı. Danışdıqca gümrahlaşdı, mənzilə nərdivan qoydu. Bilirsiniz qadanınızı alın, mən yəni indi dünyanın geçişatını düşünəndə öz uşaqlığımdan bəri nə görmüşəm, o məndə dəstana çöyürülüb hamısı, nağıla çöyürülüb hamısı. İndi zamanımız dəyişib. Yəni nə qədər çətinimiz olsa, o qədər hasatlığımız da olacaq inşallah. Mən uşaqlıq devrindən, yəni 13-14 yaşından, 15 yaşından mən çalıb oxumuşam. Yenə o qəmli günlərdə 41-45 arasını danışıram. Görürdüm, çöldən tökülüb gəlirdi qız gəlin. Nə bacarırdım, onu çaldırırdılar. O ayın ışığına ağacların altında oynaşırdılar. Bunları da görmüşəm. Ondan sonra da get-gedə dünya əmin-amanlıq oldu. Toy, şan, Murad əmimiz də gəldi. Addaşı oldu. Toyda, şanda. El olurdu ki, toylarda deyirdim Allah, cəmaat səhərə qədər dağılmaya. Bu aşıqlığı elədik. Aşıqlığın da belə bir xüsusiyyəti var. İndi saz yaşayır, amma aşıqlıq yaşamır. Saz yaşayır. Çünki aşıq gərək xəzinə ola. Aşığı hardan dindirdin? 5 sözün 4-ünə cavab verəndə onu dəryadı verirdilər. El özü verdilər, dərya kimi aşıqdır. İndi xanəndə nə oxuyur, onu aşıq oxuyur, aşıqdan oxuyur, onu xanəndə oxuyur. Bunu zaman eləyib. Qaldı məclisə biz daxil olanda ağsaqqallardan hamı yox. Əsas inandıqları ağsaqqaldan dəstan ki, isvaric eləyirdilər. Kim Qurbaniyi danış, Abbası danış, Xəstə Qasımı danış, Qarabağlı Valihi danış, Molla Cumadan danış, Ələsgər Usta Salını danış, Ələsgərdən danış, Çoban Məhəmməddən danış, Şəmkir Aşıq Söyündən danış, Bozalqanlı Söyündən danış, xalq nəyi tələb eləyirdi? Ya Abdullanı danış, Seydiyi danış, Novruzu danış, Koroğlunun qollarından danış. Bunu ancaq aşığı da, cəmaat da çağıranda has aşıq gələcək o məclisə, o davətnəmiyə onu yazırdılar. O çağırış varaqasını. İndi zaman dəyişib dözmək lazımdır. Yenə həmən iş alınacaq, yaxşı aşıqlarımız əmələ eləcək, həmin toy şanlarımız keçəcək, həmin nağıllar yenə gəlib yerini alacaq. Bir aşıqla o Murad ölməklə aşıq qutarmır ha, yenə Murad əmələ eləcək, yaxşı aşıq Əkbər əmələ eləcək, İmran əmələ eləcək, aşıq Əsəd. Əsədə qulluq eləmişəm mən, aşıq Ələsgərin şəhərdinə, qardaşı Məhəmmədə qulluq eləmişəm. Oradan da bəri gələndən sonra Temir, Məsim bizim rayonun çox möhkəm ustaları idi. Belə umutlu ustaları, onlarla bir 15 il gəzmişəm. Ona görə də mənim aşıq olmamağa haqqım yox idi. Özü də mən şeiri əzbərəməmişəm, yemişəm. Buradan yazırdım, özüm qırıq sökük təbli aşığam. Öz yazdığım buradan beynimdə qalırdı. Ustadlama isvaric eləyərdilər. Aşıqda başlayanda təcini soxuyardı məclisdə. Divani oxuyardı, sonra keçərdi elm məqsədinə, elm fikrinə. Şəmkirli Aşıq Söyünün rəhmətliyin bir ustadlaması var, adına mehraşlama deyirlər onun. Çağırıram Qadir Allahı, coşub girəndə meydana. Oxuram 114 Qur'anı, sitqim bağlıdır Qur'ana. Qur'andır mənim əzbərim, kərimi, kərrarı, kərim, çaharda masim, göhərim, dilim zikr eylə Sübhana. Sübhan pozmasın avazım, qəbulsa nəzir niyazım, 17 ülkət namazım, qulluq eylərəm imana. İmanı verən xalikdir, mətləb istəyən xalqdır, yunisi, udan balıqdır, düşəndə dəri ummana.
Olunmanda oldu gavvaz, bir ne kadar kıldı namaz, dua etti Hızır İlyas, uzun tuttu öl esmana. Esmanı yaradı çirdiyar, altı günde beyle hüner, teyir oldu şemsi kamer, yayıldı cümle cihana. Cihanda gördü ugbanı, zerrece seçtin oğdanı, Adem'e verdi buğdanı, hesret koydu Erizvan'a. İrizvan'dan çıktı Adem, o nimetten bir dada Adem şükür etti, ben de şadem, kısmet oldu Havva ana. Havvanı eyledi kabul, nezirleri oldu sabıl, kan eyledi Habil, Kabil, onlar uymuş şeytana. Şeytan eyler Celil'i çağır, Cebbar Celil'i, o da attılar Halil'i. Ateş döndü Gülistan'a. Gülistan Kelamullah, Hazreti İses Ruhullah, Süleyman Nuh Nebiyullah, onlar gark oldu tufana. Tufandan göttü payın, cüt götürdü taylı tayin. Söze bakmaz oldu hain, hekimlik geldi Loğman'a. Loğman da söyledi biriz, Hazreti İsa Şeyh İdris, bizim düşmanımız İblis, rahmet lanet okuyana. Lanet okur Şeyh'i Eyüp, kudam derde derman kırıp, yağın kafirleri kırıp, fedayım cami sultana. Cami benzer elenlere, tebi bana verenlere, ul Rasulü görenlere, onlar söyler Fıragana. Fıragana'ı car eyledi, dinini eşkar eyledi, hüneri heydar eyledi, kılıç vurdu o düşmana. Düşmanımız değil iman, bizden rak olsun yaman. Heyber'den aldı enam can kurban Şah-ı Merdan'a. Şah-ı Merdan, İmam Hasan, İmam Hüseyin, Zeynabdini İbad, Bagir Sağlık Kazı Mirza'dan Nicat, Tagi, Nagi, Hasan Esker, Hoşfat, Fadayam sahibe zamana. Sahip zaman açar eyin, Hakk İmamımızı böyün, benim adım aşık söğün, sakinem Şemkiristan'a. Cemiz Dottara-i Rehmet. Bundan sonra geçirdik destana. Has destanı istiyordilerse, o destanı danışırdık. Yanındaki aşık bilirdiyse, danışırdı. Ya bilmirdiyse cemaat elə baxışla bir-birinə əsas da bu adət Gədəbəydədir. Eləcə baxışla, beləcə baxışla bütün söhbət hamısına aydın olurdu. Da yoxsa pıçılaşım yoxdur. Yaxşı, aşıq Murad, ya filan kəs. İkiniz də bildiyinizi danışın. Ondan sonra da qərarlaşıb İkimiz bildiğimizi danışırdık, məclisi keçirirdik. Belə keçirdi onda aşıqlıq. Aşıq Əsəd haqqında deyirsiniz. Onun bir ustad keyfiyyətlərindən deyim, bir insan keyfiyyətlərindən. Əsəd çox möcüz aşıq idi. Əsas, Əsədin meydanına çıxmaq çətin idi oxumaqda. Hər aşıq, özü də hər öz səsinə uyğun uşaq olmasın, şəhid götürmürdü. Belə bir adam idi. Səsi ucu. Yəni, Qaryağdıoğlu Cabbarın səsindən bir oktava üstün idi. Hələ o vaxtı bülbülün dilindən çıxanı deyirəm. Azərbaycanın bir festival idi, nə idi? Məni gətdilər, çöldən quzunun qırağından gətdilər, uşaqlara qatdılar, göndərdilər Bakıya. Bakıda nə isə bu seçilmiş uşaqları sonradan axı yekun konsert verirlər. Mən də dəli Koroğlu adət eləmişəm. İndi orada nə boz börç salmışam bilmirəm, onu hiss eləyə bilmirəm. Rəhmətlik Bülbül səhniyə çıxdı. Oğlum hardansan dedim, onda Şamxor deyirdilər buraya. Dedim Şamxordan. Müslüm Magomayevdi, ondan sonra Lütfiyə Rimanovdu, ondan sonra o xalq artisti olan o qızların hasıdır. Onlardandı, belə cərginlə oturublar. Dedi, gəlsən burada əminin yanında qalasan, səni onlarınla oxudam. Deyən 50-ci il olardı o. Ya 49, ya 50, bax belə idi deyən. Hə. Dedim, yox anam təkdi, külfətimiz də çoxdur. Qala bilmərəm. Yəni, onda da həmən kasıflıq elədi da. Qayıtdım, gəldim, aşıqlığın ətəyindən tutdum, el şeyin olsun. El gətdi, yenə murad elədi. Muradına çatdırdı. Muradına çatdırdı, bəli, hə. Aşıq, aşıq deyil, el aşıqdır. Elsiz heç nə ola bilməz. Şah da heç kimdir elsiz. Bəy də heç kimdir, xan da heç kimdir. Hamısı elnə, vilayətlə gəlir, o zada çatır. Olmayana sonra bilmədiyini deyir. Görürdüm, məclisdə oxuyurduq. Divarqanın Abbasını deyək ki, bir şeirini oxuyurdun, beş bətdir. Bir bəndə olur da, birdən yaddan çıxı unudulur. O saat oradan bir əyəğində çarıq başına qıldı. Ağıl ağıl, o qov getdiyin bəndi gözləyirdim sabahdan. Möcüz idi bu. Ona görə aşıq olurduq biz. Yoxsa bir öz başına baxsa kimdir nəyə? Üç söz örgən gedəli orada Allah yandım deyir. Çayçı da doxu, salava da doxu, toy da doxu. Bu gün də var elə tamaşıçılar, diqqətli tamaşıçılar. Görməmişəm. Sizcə niyə yoxdur bax? Sizcə, məncə qocalar seyrəldi. Qocalar deyəndə bir məclisdə 200 adam oturursa, onun içərisində 30 adam aşırın yəsidir. Qalanı da onun elə pıçı-pıçı ilə bu nə təri, düzmü deyir, beləm deyir. O dedi, hə, qutardı. Elə necə öz anlayır, o da onu kimi deyirdi, hə, bu elə olmasa bu belə deməz. Yəni adamların hamısı olduğu kimi sənəti başa düşə bilməz. Qaldı sənəti bir tam başa düşüb
sevmək üçün bütün dünya sənətlərini sevməlisən. Sözünə daha çox ehya verdiyiniz aşıqlar kim olub? Daha çox hörmət elədiyiniz. Daha çox başı qurbaniyaya bağlı da ayağı əsgərə belə bağlı daha. Gör talihin qanununa bax. Deməli qurbanıdan keçdin Abbasa, Abbasdan keçdin Xəstə Qasıma, Xəstə Qasımdan sonra gəlib o üç aşığa bərabər bir cələskər yaranıb. Ondan qalanları da böyükdür. Ələsgər Usta Salı, Şair Məmməd Sön, Qardaşoğlu İman, ondan sonra Şəmkirli Aşıq Sön, Abdal Gülahlı Vali, Laiskili Molla Cuma, Bozalqanlı Sön, Almərdənli Nəcəf, yəni şair aşıqları deyirəm mən. Aşıq ikisədir da bilirsiniz. Biri var Aşıq, Ozan, biri də Yanşaq. Yanşaq, o... Orada burada elə beş söz bilir oxuyanlara deyir ki, bunu deyir, biz belə deyirik ya, indi elinə tər deyir bilmirəm. Yəni bunlar, bunların hamısı bizdən ötürü qızıl aşıqlardır. Öz də elə axına düşüb ki, bir o Xəstə Qasımdan bəri yarananlar hamısı bir-birini görüb. Qoca vaxtını görüb, cavan vaxtı dairəsi daşıb, bax belə-belə. Biri-birinə tutaq. Hə, öz də elə bir gəlib keçidə düşüb ki, elə bir axına düşüb, hamısı qüvvələmələ gəlib. Hə, indi də yazan aşıqlarımız var, mən də yazan aşıqam, onun məndən başqa da yazan, Azaflı Mikaildir, Borsumlu Mazahirə barabarı yoxdur bu heç, Bəhmandır, da şair Bəhman dediyimiz, var bir neçə yazanlar var, şeir yazmaq olar, olar olmaq olmaz. Sevişdən mi, kədərdən mi nəmlənib, gözlər o gözlərdir, yaş o yaş deyil. Cəm gözəllik cəmalında cəmlənib, baxış o baxışdır, qaş o qaş deyil. Baxçamızda gül çiçəyə batardın, qoltuğuma qısılardın, yatardın, hey dalımca söz səpanı atardın, dillər o dillərdir, daş o daş deyil. Gəncliyin üstünü aldı duman çən, səni də, məni də qocaltdı erkən, o qara tellərə mil sığal çəkən əllər o əllərdir, saç o saç deyil. Dünyamızı yola saldıq bir təhər, Boğuldu arzular, boğuldu qəhər, yolunu gözləyən hər axşam səhər, murad o muraddır, yaş o yaş deyil. Sağ olun. Qonaqlar təklif elədilər ki, ortalığa saz yazsın. Murad kişidənsə səs çıxmadı. Deyəsən, saz indi onun yaddaşında çalınırdı. Ömrün qışlarını bahar eləyən ümidli bir hava denirdi. Dünənlə gələcək arasına, Körpü salan bir hava.